Salam değerli izleyiciler, herkesi hoş gördük. Ötən videolarımızın birinde demiştik ki güneşten soba hazırlama videosu eğer gelsinse ekranda gördüğünüz yazını demiştik, rəy bölməsində yazın. Arası bir 300'e yakın böyle bir yazı gelip stopsun. Ben de izleyicilerimizin isteğini yerine getirerek başladım bu istilik peçini devam eləməyə. Hansı ki güneşten alıp enerjini ve istilik yaradır. Hal-hazırda elimde gördüğünüz termometre var. Temperatur derecesi gördüğünüz kimi 37 derecedir. Ve indi mən sizə göstereceğim oradan çıxan istilik ne kadar qalxır. Ola bilsin ki bu hemen istilik derecesini çatdırmasın. Ötən videomuzda mən demiştim ki 700 derece kimi qalxır. Bir çoxları yazır ki mümkün değil. Yani bu 700 derece o demek değil ki alov qalxır. Oradan o bir nöqtəyə vuran istiliyin derecesidir. İndi görəcəksiniz bu səhv verəcək. Deməli burada məsələ bir yerdədir ki, eksperimentlərin hamısını dəqiqliklə sizə izah edirəm. Hal-hazırda hava çox istidir, burada durmaq olmur. Ümumiyyətcə bütün o qara rəngdə olan əşyalar ən çox istiliyi özünə çəkən bir belə deyək də əşyadır. Hal-hazırda biz ora qoyduğumuz tava və yaxud qazan qara rəngdə olmalıdır ki, daha çox tez yəni o əşya qıza bilsin. Öncə mən birinci sizə temperatur göstərmək istəyirəm. Çünki bilmirəm o temperatur ölçən bizdə nə dərəcəni göstərəcəkdir. Ən axırıncı dərəcə kimi göstərəcəm. Ona görə də belə bir qara bir kağız tapmışam. Yəni əlim yanmasın deyə biraz uzaqdan tuturam, çox istilik verir. ...244 derecəni görürük artıq. Gördüğünüz gibi karbon da artıq yanmağa başladı. Artıq alışdı. Dünən gün batdı, artıq ertəsi gündür. Yenidən yağ tökmüşük, baxın. Hələ səhərdir, saat 10'dur. Gün tam çıxmayıb. Dəyərli izləyicilər, hələ eksperimentimiz bitmir. Başqa cür də eksperimentlər eləyəcəm. Hətta bu güzgülər burada yaxşı effekt vermir. İndi bunun başqa mən əks etdirici ilə istifadə eləmək istəyirəm. Daha güclü istiliyi almaq üçün. Çünki bu cür texnologiyalar xaricdə çox istifadə olunur. Azərbaycanda mən görməmişəm. Birinci dəfədir mən Azərbaycanda bunu eləyirəm. Bundan hətta elektronlaşdırıb istilik də almaq olar. Yəni ki, çənləri isitmək üçün, nəsə başqa bir sahələrdə istifadə eləmək üçün lazım olan bir şeydir. Hətta bunun yəni o dərəcədə istilik almaq olur ki, nazik dəmiri belə kəsir. Yəni hətta qaynaq edə bilir, spark edə bilir. Ona görə də belə eksperimentlərimizi davam eləmək üçün, belə eksperimentlər Azərbaycanda daha çox olmaq üçün, məndən başqa digər gənclər də belə eksperimentlər və yaxud digərlərini sınaqlar elədikcə onları dəstək olun, layık edin ki, qoy gənclər daha da həvəslənsinlər, daha da inkişaf eləməyə çalışsınlar. Bəzən bizim
YouTube kanalında, Azərbaycan YouTube kanalında eksperimentlər eləyəndə bəziləri yazırlar ki, işin gücün yoxdurmu, boş-boş şeylə məşğul olma. Nəyə görə biz inkişaf eləmək istəyən gənclərimizi ruhdan salırıq? Əksinə onlara dəstək olaq ki, onlar qoy irəli getsinlər. Deməli, bu keçən il düzəltmişdik, biraz effektini itiribdi. Şüşənin altına su keçibdi, yəni əks etdirməsi zəifləyib. Bugün getdim Nerjavikadan güzgü, yəni atrajitel aldım. Bu da oradadır. Göstərəcəm onu. Belə bir Nerjavika dəmirdir. Tam güzgüyə oxşuyur. Biraz bahalı bir şeydir. Kilosu. Yadınızdasa da 3 santimetr balaca şüşələrdən kəsmişdik. Şüşə əyilmədiyinə görə parabolik antenanın formasını düzgün ala bilmədik. Yəni bu şüanı yığmaq üçün, günəşdən gələn şüanı yığmaq üçün belə bir əyri bir parabolik anten olmalıdır və yaxud əyri bir nəsə formasında yığılmalıdır ki, belə formada əyri yığılmalıdır ki, biz offshore günəşin şüasını cəmləyib bir toskaya, ortaya vuraq. Yəni konusvari formada. Şüşədən istilik az alındı, yəni ki, dağınıq vururdu. Biz istədiyimiz fokusu bir nöqtəyə yığa bilmədik. Sonra belə bir parıltılı dəmirdən yığdıq. 1 metralıq crossvan antenasının üstünə bunlardan hardasa da 6 dənəsi getdi. Bu da effekti az verdi. Nəyə görə? Səbəbini deyəcəm. Çünki mən də bunu internetdən baxıram. Amma internetdə heç kim ətraflı məlumat vermir, sir olaraq saxlayırlar. Mən bunu bu boyda əziyyət çəkərək, bir ildir artıq eksperimentlər apararaq, bir çox hissələrlə çəkiş eləməmişəm, yəni video çəkməmişəm. Eksperiment apararaq bunları artıq yoxlayıb sizə də deyirəm. Bu fiziki olaraq bir elmdir. Belə izah edeyim sizə. Demək, əgər bu antenanın üstündə biz 5 dənə böyük formada belə bir listlər kəsib qoysaq, biz günəşi 5-ə vururuq. Yəni bir dənə günəşi 5 dənə eləyirik. Hər günəşin, yəni bu hər hissənin biri günəşi görəndən sonra bir nöqtəyə vurur. Bu da olur cəmi cümü 5 neçə dənə varsa da orada o boyda. Yəni harca orada 6 dənədir. 6 dənə günəşin şüası, günəş düşür bura 1, burada da varsa 2, 3, 4, 5, 6 dənəsi bir nöqtəyə vurur. Bu artıq sadə bir günəş şüası alınır. Düzdür, qızdırırdı, amma zəif qızdırırdı. Artıq bunu elmi cəhətdən hesablayanda biz bunu nə etməliyik? Bunun sadə izahı budur. Biz bu dəmirə baxanda özümüzü bir dənə görürük. Fizikanın qanunlarına görə bunu biz hissələrə böləndə biz artıq özümüzü neçə hissəyə bölmüşsə də o boyda görəcəyik. Bu fizikanın qanunlarıdır. Mən lap elmi cəhətdən onu disturlarla deyə bilmirəm, amma sizə loru dilində izah edirəm. Bu 2 dənə listi görürsünüz də yəqin ki burada. Bu listlər hansı ki bir-birinə birləşik olanda biz buradan 2-yə ayrılıb 2 dənə görsənmirdik. Bunu 2 yerə ayırandan sonra artıq biz burada görürsünüz 2 dənə görsənirik. Yaxından, çox yaxından effekt az verir, amma uzaqlaşdıqca baxın neçə yerə bölünür. Bu artıq o deməkdir ki, biz günəşdən aldığımız şüanı bura neçə dənə list qoymuşuqsa o boyda bir nöqtəyə yönləndirə biləcəyik. İndi axşamdır. Bu günləri kəsək bunu hazırlayaq bu formada, sabahları effektinə baxarıq. İndi bir çoxları yazacaq ki, boş-boş vaxtını belə şeylərə sərf eləmə, tamamilə elə deməyin.
elm inkişaf eləməlidir. Bizim gənclərimiz elmə daha çox sahiblənməlidirlər. Bu fizikadır. Fizikanın dərinliklərini öyrənmək lazımdır. Bu cür istilik peçləri hansı ki oksigenimizi, nəfəs aldığımız havanı çirkləndirmədən nəsə hansısa bir suyu qızdıran, hansısa bir yeməyi bişirən bir belə deyək, sobaya çevrilə bilər. Çünki internetdə girib baxsaq, bütün dünyanın hər bir yerində bu üsuldan istifadə edirlər. Değerli izleyiciler, artık ertesi gündür. Akşam bunu bağladım, qurtardım. İndi isə şüşə silənlə bir də belə deyək, mebel silənlə bunu polirovka edəcəyik. Hal-hazırda artıq polirovka elədik. Polirovka ona görədir ki, güzgülük effektini artırırıq, əks etdirməni. Və mən aski taxıram, ona görə ki, günəş bu dəqiqə adamın gözünə vurur. Gəlin indi bir dənə taxta ilə yoxlayalım. Sınamaq üçün 2 dənə kartoşka qızartmaq istəyirəm orada, görək içine göstərir. Artık 15 dəqiqədir ki, kartoşka pişir. Demək olar ki, hazırdır. Birin dadına baxın, görün. Əla. 44'tü. Kaynar. 44 kartoşka kızartması olur. 15 dəqiqəyə bu formada kartoşkanı qızartdı. Sadəcə olaraq bunun daha effektli olmağı üçün dəyərli izləyicilər, mən görürsünüz belə bir müvəqqəti olaraq belə bir konstruksiya düzəltmişəm. Əslində bunun bu qab qoyulan yeri bu tareka ilə bərabər nizamlanmalıdır. Yəni hündürlük məsafəsi bayaq ağacı yandığında göstərdim. Yəni tüstünün
üstü göstərirdi, yəni o günəşin şüalarının vurma nöqtəsini. Yəni belə bir şey alınır da batareykadan bu formada hamısı gəlib bir nöqtəyə və buradan belə sonra ayrılır. Yəni bu xaçın tam ortasında artıq belə bir şüa yaranır. Əgər biz bunu hündürə qoysaq artıq bu belə deyək şüa nöqtədən keçmiş olur. Bu formada bunu nastrok edəndən sonra, yəni tam bərkidirik və bunu altına təkərək düzəldirik ki, istədiyimiz günəşə tərəf fırlayaq. Hətta bunu motorla da eləmək olar. Belə bir datiklər var. Günəşi izləmə sensorları. Ona bir dənə o datikdən qoyursan, bir dənə də motor. Qoyursan bura, daha hər dəfə gəlib bunu nəzarət eləmirsən ki, gün söndü, bu tərəfə getdi, tareykanı fırlamaq lazımdır. Həmin günəşin nöqtəsindən o formada bu tareyka başlayır özü fırlanmağa. Və istədiyiniz yeməyi bişirirsiniz. Heç bir tüstüsüz, heç bir alovsuz bu formada belə deyək, oduna, qaza, işığa qənaət edərək yemək bişirmək olar. Özüm də acmışam, artıq saat 12-dir. Bellissimo. Hal-hazırda temperatur, hava temperaturu 37-38 dərəcədir. Mən suyun dərəcəsini yoxlamaq istəyirəm. Su bildiyimiz kimi 90-100 dərəcədə qaynayır artıq. Yəni 100 dərəcədə qaynayır. Suya saldım, baxaq görək temperatur suda nə qədərdir. 74 77 Görürsünüz səsini, çaynik qaynayır. Birazdan dəmləyəcəm, bir dənə çay içək. Dəyərli izləyicilər, gördüyünüz kimi həm çay dəmlədik, həm çay qaynatdıq, həm yemək bişirdik. Bunun daha da təkmilləşməyini istəyirsinizsə də, bundan daha da maraqlı yeməklər bişirmək üçün, daha da qəşəng videolar gəlmək üçün xahiş edirik bu əməyimizə, əziyyətimizə like edin ki, bu videonun davamı gəlsin. Çünki bilirsiniz ki, hər şey sizin əlinizdədir. Bəziləri deyirlər ki, mən bəyənmirəm, like eləmirəm. Bəyənməsəz belə like edin ki, qoy bu video irəli getsin. Bunda daha maraqlı şeylər, bunun istilik qüvvəsini daha çoxaldıb, daha da yaxşı yeməklər bişirməyə, bozartma bişirək, hətta burada dəmir qoyub sacarası kebab bişirmək olar. Ona görə də xahiş edirik, videonu like edin ki, qoy video irəli getsin. Gələn videolarımızda daha maraqlı videolarla görüşmək ümidi ilə hələlik. Dəyərli izləyicilər, hal-hazırda qəşəng bir video çəkilir. Şəkər burası, bir də Naxçıvan çöçəsi. Təndirdə. Bundan sonraki videolarımızda baxa bilərsiniz. Təndirdə olacaq inşallah. Buyur. O da bizim günəş istiliyindən hazırladığımız çay. Sağ olun.